Salam Asif bəy. Salam. Asif bəy, Milli Şura martın 10-da mitinqlər planlaşdırılıb. Eyni zamanda Gələcək Azərbaycan Partiyası bu tarixdə fəvvarlar meydanında miting keçirilməsini planlaşdırır. Eyni zamanda əldə etdiyiniz məlumatlara görə digər partiyalara da rəsmi müraciət göndərmişsiniz. Bu barədə nə deyə bilərsiniz? 10 mart 2018-ci il tarixində Milli Şuranın elan etdiyi mitinqə yalnız uğurlar arzulayırıq. Eyni zamanda biz hesab edirik ki, 10 mart mitingində Gələcək Azərbaycan Partiyasının miting elan etməsi Gələcək Azərbaycan Partiyasının daxili məsələsidir. Necə ki, digərləri 10 marta miting elan edəndə bizdən soraqlaşmayıblar, bizim mövqeyimizi öyrənməyiblər. Eyni zamanda da bizim də kimlərinsə mövqeyini öyrənmək üçün bir niyyətimiz yoxdur. 10 mart Gələcək Azərbaycan Partiyası, bəli, fəvvarlar meydanında rəsmi olaraq icazə verilsə də, verilməsə də, öz etiraz aksiyasını təşkil edəcəkdir. 10 mart aksiyası ilə bağlı Klasik Xalq Şübhəsi Partiyasına, Ümid Partiyasına, Kütöv Azərbaycan Partiyasına, Azadlıq Partiyasına, Böyük Azərbaycan Partiyasına və digər adlarını çəkmədiyim digər siyasi qüvvələrə də rəsmi olaraq müraciət ünvanlanıb. İlkin reaksiyalar da normaldır və hesab edirik ki, 10 mart fəvvarlar meydanında təşkil olunacaq tədbirdə, aksiyada həmin adlarını sanılandırım siyasi partiyalardan da iştirak edənlər olacaqdır. Biz hesab edirik ki, Azərbaycan müxalifəti bugünə qədər bilərəkdən və yaxud da bilməyərəkdən Azərbaycan hökumətinin cızdığı siyasi trayektoriyadan qara çıxmayıb. Azərbaycan hökuməti fəvvarlar belə deyək də, Dvasatı adlanan əraziyə, 20-ci sahə adlanan əraziyə mitinqə icazə verib, Azərbaycan müxalifəti gedib orada aksiyasını keçirib. Azərbaycan müxalifətinin Azərbaycan hökuməti Ukraynski adlanan dairədə icazə verib, Azərbaycan müxalifəti gedib orada aksiyaya keçirib. İndi də 20-ci sahədə bu mitinqə icazə verir. Demək, icazə verirsə, bu aksiyanın keçirilməsində Azərbaycan hökuməti maraqlıdır. Verərdə də fəvvarlar meydanında da rəsmi olaraq icazədə, misal üçün, hələ bu dəqiqəyə qədər də bizim aksiyamıza icazə və yaxud da icazənin verilməsinə bağlı hər hansı bir cavab gəlməyibdir. Amma Milli Şuranın 10 mart aksiyasına cavab gəlib. Və biz hesab edirik ki, Azərbaycan müxalifəti təəssüflər ki, 10 martda iki fərqli ünvanda bu aksiyanı keçirəcəkdir. Mən bunu təəssüf sizlə qeyd edirəm. Biz də Gələcək Azərbaycan Partiyası olaraq arzulayırdıq, istəyirdik Azərbaycan müxalifəti sözün həqiqi mənasında, pafoslu formada yox, sözün həqiqi mənasında bu aksiyaları birgə təşkil etsin. Birgə həyata keçirilməsini və kütləvi formada alınmasını təşkil etsin. Təəssüflər ki, digər siyasi partiyalar, digər siyasi qüvvələr təəssüflər ki, buna təmin edə biləcək, Azərbaycan müxalifətinin bir yerdə keçirə biləcəyi ehtimal olunan aksiyaların yəni belə deyərdim də, 5-ində boğmaqla məşğul oldu və 10 martda Xalq Şübhəsi Müsavat məhsulda Gələcək Azərbaycan Partiyası və digər partiyaların üzvləri isə fəvvarlar meydanında aksiya keçirəcəklər. Mən bütün yəni bu fürsətdən istifadə edərək bütün soydaşlarımızı hakimiyyətin planlarını pozmağa, hakimiyyətin icazə verdiyi, hakimiyyətin razılıq verdiyi meydanlarda deyil, stadionlarda deyil, hakimiyyətin razılıq verdiyi şuarlar, icazə verdiyi şuarlarla deyil, icazə vermədiyi şuarlarla öz müstəqil konstitusiyon hüququndan istifadə edərək fəvvarlar meydana çıxmasını çıxmasından ötəri Azərbaycan cəmiyyətinə səslənirəm. Başqa sualınız varsa buyurun. Belə deyək, Milli Şura vaxtını açılmayandan sonra demək olar ki, siz də martın 10-da təyin etdiniz. Belə düşünmək olar mı, siz artıq onlara rəqabətə girməyə başlayırsınız? Yəni, hakimiyyətə qarşı mübarizə artıq bir kənarda dayanır, sizin partiya arasında gərginlik yaranır. Mən məlumat çünəyim ki, bəy, siz bunun monitorinqində apara bilərsiniz. Gələcək Azərbaycan Partiyası 10 mart 2018-ci il tarixində fəvvarlar meydanında miting elan edəndən təxminən 1 saat, saat yarım sonra Milli Şura 10 martla bağlı rəsmi açıqlamasını verir ki, biz də 10 martda miting elan edirik. İkinci məsələyə gəldikdə, bəli, siyasi partiyalar, yəni biz Milli Şura kimi düşünsəydik və yaxud da Xalq Şübhəsi kimi düşünsəydik, Müsavat Partiyası kimi düşünsəydik, bizim partiyanın üzvləri, yəni bizim partiyanın olmasına ehtiyac olmazdı axı. Yəni biz də gedib fərq olaraq həmin partiyaların ətrafında birləşərdik, üzv olardıq və Gələcək Azərbaycan Partiyasına ehtiyac olmazdı. Demək ki, Gələcək Azərbaycan Partiyası varsa, onlardan fərqli olaraq düşünən insanlar var. Və həmin o insanlar da bizim ətrafımızdadır. Rəqabət təbii ki, biz siyasi partiyalar olaraq müxalifət daxili rəqabətin əleyhinə deyilik, rəqabət inkişafa gətirib çıxarır.
biz dağıdıcılığın əleyhinəyik. Təəssüflər ki, yazıcı müxalifətində olan adamlar iqtidara gəlmək uğrunda deyil, müxalifətdə öz mövcud status quo-larını qorunub saxlamaqda ötən mübarizə aparırlar. Və belə deyəndə, üzr istəyirəm, hökumət Azərbaycan xalqının təbii sərvətlərini monopoliyalıb, qazı, nefti, ikranı. Bir iki partiya var, Xalq Cəbhəsi və Müsavat. 92-93-cü ildə hakimiyyətə təmsil olmuş bu iki partiya. Bunlar da Azərbaycan müxalifətini monopoliyada saxlamaq istəyirlər. Elə iki partiyanın adı ətrafında. Ki, Azərbaycan müxalifəti Xalq Cəbhəsindən və Müsavat partiyasından ibarətdir. Təbii ki, bu belə deyil. Ölkədə Gələcək Azərbaycan partiyası kimi sosial bazası olan, dayağı olan partiya var. Ölkədə Ümid partiyası kimi sosial bazası olan, struktur olan partiya var. Klasik Xalq Cəbhəsi kimi partiyalar var. Real hərəkatı kimi siyasi qüvvə var. Yəni, Azərbaycan müxalifəti bu iki partiyadan ibarət deyil axı. Və təəssüflər ki, dünya ictimaiyyətinin qərbin də Azərbaycan müxalifətinə dəstək verməməsinin səbəbi bu iki partiyanın 25 ildə apardığı səhv siyasət səbəb olubdur. Bu təəssüfdür. Ölkə uğurlanır, ölkə xalqının, vətəndaşının malı, pulu, sərvəti, təbii ona çatmalı olan, bölüşdürülməli olan sərvəti uğurlanır. Azərbaycan xalqı müqaməti düzgün təşkil edə bilmir. Niyə təşkil edə bilmir? Çünki qabaqda mən ana müxalifətdən deyib sinəsini qabağa vermiş və müxalifəti 25 ildir monopoliyada saxlamış daha doğrusu və indən sonra saxlamağa cəhd edən insanlar Azərbaycan müxalifətinin, belə deyərdim də, Azərbaycan cəmiyyətinin dəyişikliklərə olan inamını qırmaqla məşğuldur. Gəlin sual verək də, bu günə qədər məhsus stadionda nə qədər miting olur? Hansının nəticəsi olur? Heç bir nəticəsi olmuyor. Niyə nəticəsi olmuyor? Ona görə nəticəsi olmuyor ki, bəlli sayda, bəlli simalar o meydana toplaşır. 5000, 3000 və s. İndi də o toplaşırsa 8-9 ilə 10 bin. Nə dəyişəcək? Həbbaralın meydanında yeni yaranmış bir partiya aksiya keçirilirsə, sözsüz ki, burada həbslər olacaq və bu da sizin partiyanın belə deyək, üzvlərinin sayının kəskinin azalmasına eyni zamanda səbəb ola biləcək. Bu haqda nə deyə bilərsiniz? Biz bu aksiyanı elan etməmişdən qabaq, idarə heyətində geniş müzakirə aparmışıq. Hətta deyərdim, funksionerlərlə, rayon təşkilatları ilə söhbətlər aparmışıq. Bu, belə deyərdim, yuxarının verdiyi qədər deyil. Bu, aşağıdan yuxarıya doğru, partiyanın rəhbərinə doğru verilə-verilə gəlmiş, çatmış qərardır. Və hesab edirəm, həbslərin olması da normaldır. Biz məlumdur kimlərlə savaşırıq. Avtoritar bir hökumətlə üzəyi, avtoritar monarxiya üstündə ölkəni idarə edən bir ailə ilə üzəyi, bir ailə hakimiyyətlə üzəyi. Həbslərin olması tam realdır. Biz bunu gözləyirik, normal qəbul edirik. Çünki qarşımıza bir demokratik hakimiyyət deyil, ona görə normal qəbul edirik. Əslində isə, ümumiyyətlə götürsək, anormal hadisələrdir. Təbii ki, mübarizə, hər bir mübarizədə itkilər olur, hər bir mübarizədə, hər bir döyüşdə, hər bir müharibədə itkilərin olması təbii hal olduğu kimi, burada da həbslərin olması tam normaldır və hesab edirəm ki, öz evlatlarının, özlərinin azadlığı uğrunda həbsə getməkdən qorxan adamlar nə qədər çoxluq təşkil edəcəksə, Azərbaycan demokratikləşməyəcəkdir. Yəni, gələşəcəksə, lazım olacaqsa, həmin aksiyada qabaqda da mən də gedəcəm partiyanın sədri olaraq. Və belə deyərdim, biz həbsdən qorxuruqsa, 5 gün, 10 gün ya 1 aylıq həbs olunmaqdan, həbs olunmağı gözümüzün qarşısına alaraq illərlə belə totalitar bir hakimiyyətə yaşamaq istəyiriksə, mən elə düşünən insanlara, yəni, normal baxmam. Bir ay həbs yatmaq olar, 20 gün yatmaq olar, 5 ay yatmaq olar, 1 il yatmaq olar. Öz azadlığını müvəqqəti olaraq məhdudlaşdırırsan, daimi azadlıq təmin etməkdən ötəri. Və hesab edirəm ki, aksiyada tutulanlar olacaqsa, belə deyərdim, apardıqları mübarizindən tarixə düşmüş insanlar olacaqlar. Bizim partiyanın üzvləri həbsdən qorxmur və bir daha, yenə deyirəm, digər siyasi partiyalara da hakimiyyətin təyin etdiyi yerdə deyil, hakimiyyətin müəyyən etdiyi şüarlar altında deyil, azad insan olaraq Fəvvarələr meydanında toplaşmağı və 10 mart saat 16:00-da bircə hakimiyyətin planlarını pozacaq aksiyada fəallıqla iştirak etməyə vətəndaşlarımızı səsləyirəm. Və heç bir həbs bizim bu qərarımızı dəyişdirə bilməyəcəkdir. Buna tam əmin ola bilərsiniz. Təşəkkür edirəm. Mən təşəkkür edirəm.